klinikayla bağlı bir haberimiz var. Yeni klinikada autizme farklı yanaşma adlı seminar keçirilib. Ve bu seminar Dünya Autizm Məlumatlandırma Gününe həsr edilib. Belə başlıq altında autizme farklı yanaşma belə bir başlıq altında keçirilib bu seminar. Tədbirdə yeni klinikanın əməkdaşları, milletvekilleri ve bir sıra qonaqları iştirak edib. Seminarda açılış nitqi ilə çıxış edən yeni klinikanın direktoru Barat Yusubov dünyada autizm spektri pozuntusu problemi ve onun aktuallığı ölkəmizdə autizm sindromlu insanlara göstərilən diqqət ve qayğı barədə ətraflı məlumat verilib. Təbibin tibbi təhsil ve innovasiyalar departamentinin rəhbəri Teymur Mirzəbəyli çıxışında Dünya Autizm Məlumatlandırma Gününün qeyd edilməsinin vacibliyinə diqqət çəkib. Daha sonra çıxış edən qonaqlar autizmin ictimaiyyətdə qarşılanması, autizm sindromlu insanların hüquqlarının müdafiəsi və reabilitasiya ilə bağlı məsələlər ətrafında fikirlərini bölüşüblər. Tədbir Dost İnklüziv İnkişaf və Yaradıcılıq Mərkəzinin benefisiyarı Rəvanə Ağamirovanın Ay Laçın xalq mahnısı ilə, ifası ilə yekunlaşıb. Hazırda görüntüləri təqdim edirik sizə, dostlar, izləyirsiniz. Biz bugün bir fərqlilik yaratmaq istəyirik. Yəni, bugün bizim bu tədbirin son nəticəsi olaraq ortaya qoymaq istəyirik ki, əslində autizmli uşaqlar bir cəmiyyətin fərqli bir fərdi formalarıdır. Biz bunlara, ona görə də, məsələn, bugünkü toplantıya daha çox həkimlər deyil, daha çox ictimai xadimlər, daha çox millət vəkilləri, daha çox dövlət qurumlarından insanlar gəlib ki, biz burada daha çox istəyirik ki, məsələnin sosial tərəflərini qabardaq və bu uşaqlara fərqli baxış formalaşdıraq ki, bu uşaqlar cəmiyyətdən təcrid olmasınlar, bu uşaqlar da eyni şəkildə normal, digər cəmiyyətin digər fərdləri kimi cəmiyyətin inkişafında rol oynasınlar.